Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Sizlərə söz verdiyim kimi 2023-cü ilin tarix test toplusunun mövzularıdır. Bir-bir kanalımıza yüklənir. İndi Sevdidaydıma qoluşmun ikinci hissəsində Oğuz və Dəmir dövrünün test izahları ilə tanış oluruq. Əvvəlki videoda olduğu kimi bu videoda da asan sualların üzərində çox dayanmayacağıq ki, vaxt itkisə çox olmasın, videomuz çox uzun çəkməsin, amma digər sualların hər birini variant-variant baxacağıq. Deməli, birinci sualda qeyd olunur ki, Qazaq xanında Baba Dərbiş Naxtovanda kültəpə, söhbət birinci kültəpədən gedir. Həmçinin biz bura Maxtanı və Sərcar təpəni də əlavə eləyə bilərik ki, bunların hər biri xüsusi ibadət evləri idi. Yəni burada olur D variant ilmaldarlıqdan ayrılandan sonra 3-cü suala baxıb birinci iqtisadi bölücü əkinçilik maldadarlıqdan ayrılması, 4-cü sualda isə ikinci iqtisadi bölücü sənətkarlığın başqa istehsal sahələrindən ayrılmasıdır. Son tunç və erkən dəmir dövrünə aiddir. Əhalə oturaq həyatda keçmişdir. Neolit dövründə də tunç, əlbəttə ki, erkən tunçdadır. 5-ci sualda da cavab olur C variantı, tacirlər qrupları yaranır. 6-cı sualda yenə C variantı olacaq, ata-sağış meydanına gəlir. Digər sualları isə mən qeyd edəyəcəm, siz şərhlə yazırsınız. Məsəl üçün 7-ci sualda da siz şərhlə öz cavabınızı bildirirsiniz. Daha sonra baxaq 8-ci suala. Yenə bu sualda cavabını şərhlə bild 9. Su altı un süvürüne aittir. Əlbəttə ki, tunç dövründə nə ola bilər? E, deməli, elə E variantı. Ticarətin yaranmasını qeyd edə bilərik. İlkin şəhər mərkəzləri, orta tunç dövründə yaranmışdı, tacirlər qrupu yaranmışdı. Son tunç dövründə bayaq bu suala baxdıq. Kürəraz mədəniyyətində dedikdə, erkən tunç dövrü nəzərdə tutulur ki, erkən tunç dövründə də elə A variantı düzgün fikirdir. Bəli, əkinçiliyin maldarlıqdan ayrılması birinci ictimai bölcüsü. 13-cü suala baxaq. Qədim Azərbaycan tayfalarının Assuriya ilə əlaqəsini sübut edir, hansı ki, Xocaldən tapılmış üzəri mix yazılı olan muncuq B variantı. 14-cü sual. Qədim Azərbaycan tayfalarının e, deməli, şərq ölkələri ilə ticarət əlaq bu qopsan qayaları üzərində olan, deməli, cəmi təsvirləri idi. 15-ci suala baxaq, uyğunluq gözlənmişdir. Düzgün fikir istəyir burada bizdən. Deyil, yığıcılıq istehsal təsərrüfatı adlanır. Xeyr, bu istehlak təsərrüfatı adlanır. Kuraz mədəniyyəti burada qeyd olunubdu ki, deməli, siklopik tikilərin yaranması bu son tuncu əsərdir. Kuraz erkən tunçdur. Sonra 15-ci sualda yazılıbdı ki, C variantında Kuraz mədəniyyət zamanı qoşqay evlərindən istifadə olunurdu. Bəli, öküzlərindən istifadə olunurdu. C variantı burada düzgün fikirdir. 16-cı sual Enolit dövrünə fərqli olaraq deyir tunç dövründə, yəni tunç dövrünə aid bir hadisə olsun, yerilik tunç dövründə olsun, A variantında yazılıb, köçmə əlaxmalı darlığı, bəli, elə A variantı düzgün fikirdir. Və hazırlığımız barəsində də məlumat verim ki, akademik və sertifikat istiqamətləri üzrə dərslərimizə qeydiyyat davam edir. Dərslərimizə qoşulmaq üçün 055 403 37 53 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 17-ci sual bax aşağıda göstərilənlər hansı dövrə aiddir? Köçmə əlaxmalı darlığın meydana gəlməsi deyilsə, söhbət erkən tunç dövründən gəlir. 18 və 19-cu sualların cavablarını da şərhdə bildirməyi unutmayın əh də bura biz deməli 20 21 və 22-ni də əlavə edək. Bax bu sualları videonu saxlayıb baxarsınız, cavablarını şərhte qeyd edirsiniz. Mən də sualların doğruluğuna baxarım. Cavabların daha doğrusu. Keçək digər bir suala, 23-cü sual. Atağaqanlığı Nəticə olduğu dövrə aid deyil. Yəni söhbət gedir tunç dövrlərindən, erkən tunçdan dəmirdə daxil olmaqla təsərrüfatda keçilənlər rolardır bu düzgün fikirdir. Sənəc qalib müstəqil sahə çevirir. Orta tunç düzgün fikirdir. Bərabərsizlik görünürsə düzgün fikirdir. Böyük tayfa tayfet bağlarının meydana gəlməsəniz ki, orta tunç dövründən etibarən metaldan ilk dəfə istifadə isə enolit dövrünə aid idi. Deməli cavabımız olur E variantı. Daha sonra də yer baş verən hadisəni müəyyən edin. Baxaq. Deməli insanlar dağlıq dağ təzyiqonalarda məskunlaşdı. Erkən tunçdan söhbət gedir. Deməli mənimcə məhsul təsərrüfatından istehsal təsərrüfatına keçid söhbət mezolit dövründən gedir. Daha sonra insanların təsvcülçülüklə məşğul olmağa başlaması neylik dövrünə söhkət gedir? Nəslik icma söhkət qəbilə icmasından gedir. Üspalolitdə aiddir bu. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi isə orta tunç dövrünə aiddir. Daha sonra baş verən olur e variantı. Digər daha sonra baş verən ə, hadisə hansıdır? Bax bu 25-ci sualda şərhdə bildirməyi unutmayın. 26-cı suala baxaq. Bax qəblə düşən sual tiplərindən biri də bax bu formada olur. İqtidaizma quruluşundan söhkət gedir. Hər indi iqtidaizma quruluşuna bir sual 100% qəblə imtahanlarında istifadə olunur. Bunu nəzərinizə saxlayın. Deyir ana xaqanlığının mövcudluq dövrünə fərqli olaraq ata xaqanlığının mövc Detallanə məchalatlərinin hazırlanması ortaqdır. Çünki Ana Xaqanlığında da var idi, neolit dövründə var idi. Siklopik tikililər sırf Məs Ata Xaqanlığı dövründə, son tunç dövründən etibarən mövcud olmuşdur. Düzgün cavab olur B. Əkinçilik saytlan mezolitdən etibarən var. Axirət dünyasına inan orta paleolitdən etibarən var. Əhalinin toxuculuqla məşğul olması neolit dövründən etibarən var idi. 27-ci sual üçün düzgün cavabı istəyir. Məmləksəmə təsərrüfatını istehsal təsərrüfatına vəzəliyyəti orta paleolit dövründə xeyr, neolit dövründə Ana Xaqanlığını Ata Xaqanlığına əvəz eləyir. Erkən tunçda B variantı düzgün fikirdir. Məsəli, neolit dövründə Qurağaz mə Erkən tunç dövrü əhalisi otraq həyata keçir neolit dövründə. 28 də qəbələ düşən sual tiplərindən biri olubdu. Gəlin baxaq erkən tunç dövründə qəbilə meydana gəlməsi çıxır. Səhvdir. Ataq qanlıq yaranır və xəşəngçilik var idi. Birə gedir B ilə C. İkinci tərəfə baxırıq. Bağçılığın yaranması, düzdür, iri təfətfaqların yaranması düzdür. 1BC, -si, 2AB variantı olur. 28-də də bizim düzgün cavabımız olur D variantı. Daha sonra gəlin baxaq xəritə sualına. Hansı ki, bu ikinci qruplara düşmüşdür və qəbul sualıdır. Qəbul imtahanına aid olan bir sualdır ki, burada da çox ə, uşaqlar deməli rahatlığını tapmışlar. Ləzər mağarası sözünü görən kimi, Ləzər mağarası harda yerləşir? Kəlbəcərdə. Kəlbəcər də hardadır? Bax, Azərbaycanın ən böyük inzibati rayonu 3 nömrəli ərazi Kəlbəcərdir. 4 Naxtəməndə, 5 Qocustanə yaxındır. Elə oradadır. Birdən Naxtəmənd bölğəsidir ki, Qazaq Tovuz bölğəsidir. Bax bu xəritə izahları ilə tanış olmaq istəyirsizsə, Azərbaycan, Avropa, dünya xəritələri öyrənmək istəyirsinizsə, kanalda bu barədə çoxlu videolar var. Hər birinin izahı kanalda var. Keçirib baxa bilərsiniz. 30-cu suala baxaq. 30-cu sualda hər zaman bax bu tip suallar qəbul imtahanında demək olar hər dəfə düşür. Yəni bir mətn olur e müxtəlif dövrlərdən ola bilər bu mətn və biz mətnə oxuyuruq mətnə əsasən bu cavabı tapırıq. 30-cu suala baxaq. Erkan tunç dövrünə fiziki güc tələb edən xüsəçiliklər, yaylaq mədərlığı, metal işləmə dair yarandı. Kişi əməyinə tələbat artdı, qadının cəmiyyətdə mövqeyi zəiflədi və kişilərin hüquzatmağa başladı. Nəçədənə baş verdi? Metallardan iqalətlərin hazırlanması yeni olub dövrü. Ana xanlığının yaranması Səpətüsparlətdən gedir. Qəbilələrdə qadınların rol artmağa başladı Səpətüsparlətdən. Uğlu icma dağıldı Səpətüsparlətdə. Amma bu ata xanlığına gətirib çıxardır ki, zətnə deyək ki, kişilərin hüquzatmağa başlay Aha, daha sonra gəlin biz baxaq 31-ci suala. E, aha, 31-ci sualda da ki, eyni tip sualdır. Və burada da biz deyirik ki, lə, A variantı. Ana xarqanlığı suqut eləyir. Əvəzinə ata xarqanlığı yaranır. Deməli düzgün cavab olur A variantı. E, 32-ci suala baxaq görək 32-də nə istəyir bizdən. Deyir bunların əyinin necəsidir? Mübadiləni harda gördüzsə yazır bax bir saniyə. Burada görürsüz yazılır mübadilənin inkişafı. Mübadilənin inkişafını harda görürsüzsə, deməli bu avtomatik nə deməkdir? Ticarətin yaranması deməkdir. Düzgün cavab olub D variantı. 33-cü suala baxaq. Gücü tayfalar Zəif tayfələrin var dövlətini məhv edirdi. Zəif tayfələr torpaqlarına ələ keçirir və bu da gətirib nəyə çıxardır? Bərabərsizliyin yaranmasına, iri tayfə tayfələrin yaranmasına, iqtisadi məquluşun yavaş-yavaş vaxt dağılmasına gətirib çıxardan amillər idi. Bax, bütün bunlar düzgün cavab olur E variantı. 34-də deyir Azərbaycanın erkən tunç və orta tunç dövrlərinə aid ümumi cəhəti müəyyən edin. Deməli, suni suvarma sistemindən istifadə olunması ilə D variantı düzgün fikirdir. Ata tayışı O, son tunç dövrü boyalı qablar mədəniyyəti, orta tunç dövrü şəhər tipli yaşayış məskənləri, orta tunç dövrü ayaqlar iştirak edilən dursaqdan istifadə, son tunç dövrü. Ortaq cavab kimi su nüslarma sistemindən istifadə edə bilərdik. Ataqa qanlığının mövcud olması deyə bilərdik. İbadət evlərinin mövcud olması deyə bilərdik və s. 35-ci sualda mən baxım 36-cı sualın da cavabını siz şərhdə yenə bildirərsiz. 35-də nə deyir? Ataqa qanlıq dövrünə aid deyil. Düzən ərazidə yaşayan əhalinin dağlıq zonalarda məskunlaşması bu aiddir. Daha sonra kollektiv dəfn etmə adətləri erkən tunç aiddir, köçmə əlaxmalı darlığı. Erkən tunç aiddir. Yə variantda taytların meydana gəlməsi erkən tunç dövrə aiddir, amma toxa çinçiliyin yaranması bu neolit dövrünə aiddir. 37-ci suala baxaq. 38-in də cavabını elə siz yenə şərtdə bildirirsiniz. İn tipli suallardır. Eramızdan əvvəl 4-cü miniliyin 2-ci yarısı, 3-cü miniliyin sonu üçün xarakterikdir. Söhbət nədən gedir? Erkən tunç dövrünə. Heç vaxt bu tipli suallarda biz birbaşa cavaba getmirik. Birinci şərti başa düşürük. Şərti müəyyənləşdiririk. Orda biz də nə istəyirik? Daha sonra biz cavabı müəyyənləşdirməyə doğru gedirik. Toxa çinçiliyin yaranması Xeyr, yəni bu neolit dövrün nədir deyirik? Qadınların qəbilədə üstün rol oynamaya başlaması. Üsbarlıqdan etibarəndir. Əkinçilikdə qoşqu heyvanlarından istifadədir. Bax bu düzgün cavabdır. Bu erkən tunca aiddir. 37 olur C variantı. 38-ci suala baxaq. Bu tip sualında asan bir variantı var. Azərbaycanın bax 4 dənə burada ikinci var. Gördüyünüz kimi. Və Azərbaycanda, yadınızda saxlayın, bu Lənkəran bölgəsi istisna olmaqla digər bölgələrdə ibadət evləri yerləşir. İndi bu mən şar elədiyim hissələrdən hansılarda rəqəmlər var? 1 burada var, 1 Bizdə burada var 3. Deməli bizdə cavabımız nə olur? 1 ilə 3. Yəni xaçmaz bölgəsindən, qazaq bölgəsindən ibarət evləri tapılıbdı. Aşğarlanıbdı, düzgün cavab olur burada 1 3. 40-cı suala baxaq. Burdakı asan sualların yenə siz cavablarını bildirməyi unutmayın. Orta tunç dövrünə deməli deyilə aiddir. Dulsunluğun meydana gəlməsi. Yəni ikincisi iqtisaiməh bölünsün deyə bilərik və bağçılıq, bostancılıq deyə bilərik. Deməli burada 41, 42, 43-cü sualların da cavabını şərtdə bilirsiniz. Mən isə icazənizlə 44-cü suala baxım. Sos təbəqəsinə cəhət neçə əlaqələrini müəyyən edin. Yəni bizdə düzgün cavab istəyir. 2-ci mətnə tələbat artdı nəticəsində qadınların mövqeyi cəmiyyətdə dey zəiflədi. Əlbəttə ki, düzgün fikirdir. 3-cü iqtisadiyyat bölcsüyü baş verdi. İctirad müstəqil sahəyə çevrildi. Xeyr, bu 3-cü iqtisadiyyat bölcsüyü nəticəsindədir. Xışa keçincilik yarandı. Toxadan geniş istifadə olunub. Tam tərsində. Toxa əkinçiliyin xış əvəz eləyir. Çıxırıq bunu. Qəbilələr dey birləşdi nəticəsində nətcədə tayfalar meydana gəldi. Bəli, düzgün fikirdir. Bir neçə qohum qəbilənin birləşməsi nəticəsində tayfa əsinə əlaqəsi var. Əkinçilik mədənlikdən ayrılır. Səf fikirdir. Kişilərin cəmiyyətölpüsü yüksəldi, nətcədə ata-baqanlıq meydanla gəldi. Düzgün fikirdir. Bağçılıq, bostancılıq yarandı, deyər əkinçilik mədənlikdən ayrıldı. Heç bir əlaqəsi yoxdur əkinçiliyin mədənlikdən ayrılması. Erkən tunç dövrü, bağçılıq, bostancılıq, bostancılıq, orta tunç dövrü, deməli bu da səhvdir. Əmək alətləri təkmilləşdirsə məhsuldarlıq da artır. Bu məntiqi bir uyğunluqdur. Əlbəttə ki, bu düzgün fikirdir. 4-cü seçilik xəçincilik deyər, yarandı. 2-ci ictimai inkişaf baş verdi. Əlaqəsi yoxdur. Bu 1-ci e, deməli 4-cü x 46-cı suala baxaq. Yeramızdan əvvəl 14-7-ci əsrlər deyir. Əsır sözün gördüsüsə demə söhbət dəmir dövründən gedirsə, on tunç dövrü. Bax bu cavabların hamısını çıxırıq. 3, 4, 5-i də seçirik. Həqiqətən də, deməli, e, siklopik dişlər mövcud idi, sunus varma mövcud idi və dəmir alətlər hazırlanırdı. Dəmir dövrünə aid bu sualı da siz şərhdə bildirməyi unutmayın. 48-ci suala baxaq. Ana Xaqanlığı ilə At Xaqanlığı dövrünə aid ümumi cətlər Hənnədə dulsuqla məşğul olması ümumi cəhətdir. Ümum bir fikirdir. Biri seçə bilərik. Niyəlikdən etibarən var idi? Amma şumlama zamanı qoşqeyvanların geniş istifadə olunması, bu ya kəndtunçdan etibarən var, Arıxqaqanlığına görmür. Əkinçilik və maldarlığın geniş yayılması artıq Enolit dövründən etibarən daha da genişəlir. Niyəlikdə əsas bunların deməli peşəsinə çevrilir bu əkinçilik, maldarlıq 1 3 seçirik. Bərabərsizlik Ataqaqanlığı dövründədir. Çıxırıq bu fikri. Süni suvarma yenə Ataqaqanlığı dövrünə aiddir. Düzgün cavab budur 1 3. 49-cu sualda biz bunun bayaq oxşarını işləmişdik. Bunu cavablayıb. Siz bilirsiniz, şərqdə Mənə baxım. Deməli, burada hansı suala? 50-ci suala. 50-ci sualı mən deyim, 51-ci sualında cavabını yenə şərhdə yazarsınız. Azərbaycan dilində Ana Xaqanlığının mövcudluğu dövrünə fərqli olaraq Ata Xaqanlığının mövcudluğu dövründə e, deməli, sırf Ata Xaqanlığında baş vermiş yenilikləri biz müəyyənləşdirməliyik. Metaldan əmək alətlərinin hazırlanması e, bu Ana Xaqanlığı dövründə də var, Ata Xaqanlığı dövründə də var. Əhalinin dulsuzluqla məşğul olması e, deməli, niyəli dövrünən etibarən var. Bu fərqli fikir deyil. Bunu da açırıq biz. Üzümçülük, bağçılıq Bu, orta tunca aiddir. Əkinçilik mədəhaftdan ayrılır. Erken tunca aiddir. Toxuculuk niyaliktən etibarən var. Deməli, düzgün cavablarımız olur 3, 4. 52-ci sualda deyir ki, Azərbaycan tarixinin əvvəlki dövlərlərindən fərqli olaraq erkən tunç dövründə nə baş verdi? İbtidancə sənətin yaranma sübayrliyi də var idi. Şəhər tipli yaşayış məskənləri bu orta tunç dövründədir. Erkən tunca aidd deyil. İbadət şəhərlər tikildi və toxanı xış əvəz edir. Daha sonra 53-cü sualda nə deyirik? Qadımıza quşun digər dövlərlərinə fərqli olaraq orta tunç dövründə şəhər tipli yaşayış məskənləri yarandı və həmçinin deməli, tayfalar, iri tayfalar cəvrilir, yəni böyük təvaflı təvaqlar yaranmış dövrünə qəbul olur. 1 2. 54-cü sala baxırıq. Ataq qanlığı dövrünə aid olmayan, yəni səhv fikirləri deyir yazın burada. Tuncalətlərdən istifadə olunurdu, SSS təsərrüfatına keçid. Ana Xaqanlığı dövründədir. 2-ni yazmalıyıq biz. İlk dəfə qan qohumluğu. 3 yazmalıyıq. Bu Ana Xaqanlığına aiddir. Əkinçilikdə qoşqu heyvanlarından istifadə, Ataq qanlığına aidddir. Şərabçılıq meydanına gəlməsi Ataq qanlığına, orta tunca aiddir. Xronoloji ardıcıllıqlar o qədər də mürəkkəb suallar deyil. Mən ən yaxşısı burada 59-u izah edim, digərlərinin cavabını siz bildirərsiz m şərtdə bax bu sualların 59-da baxaq nə deyir. Deməli, sənətçilər səsində tacirlər qrupunun ayrılması söhbət son tunçdan gedir. Bu qəbul sualudur bu arada. Dini ayinlərin icrası üçün xüsusi ibadət evlərinin tikilməsi söhbət erkən tunçdan gedir. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi söhbət orta tunç dövründən gedir. E, ev heyvanlarının demək olar ki, hamısının əhilləşdirilməsinin başa çatması e, bu da neolit dövrünə aiddir. Deməli 59-cu sualda da cavabımız olur. Burdan yazaq. 4 2 3 1 bu 59-cu sualın cavabı oldu. Aha, indi isə 60-cı suala baxaq, görək burada bizdən nə istəyir 60-da. Tacilər qrupunun meydana gəlməsi, bir saniyə mən bu sualı yaxınlaşdırım. Aha, tacilər qrupunun meydana gəlməsi bu son tunç dövrünə aiddir. İlkin şəhər mərkəzləri orta tunç dövrünə aiddir. Əhalinin otaq ətraf getməsi niyəlik dövrüdür? Ataxa qanlığının meydana gəlməsi söhbət gedir deməli erkən tunç dövründən, istehsal təsərrüfatına keçid də məzuli dövrünə aiddir. Və bu arada bildirim ki, tunç dövrü aid olan test izahlarından sonra Azərbaycan da tafeq vakları, Mann və Streitbachl ağına aid olan testlərin izahı da kanala yüklənəcək. Ümumilikdə hər birinci hissə test toplusundan, hərdirsə ikinci hissə test toplusundan bütün mövzuların izahı məhz kanalımıza yerləşdiriləcək. Siz də hansı tip videoların gəlməyini istəyirsinizsə, şərhdə mənə bildirməyi unutmayın. Və sonda isə kanalımıza abunə olub videonu bəyənin ki, bu da sizdən mənə böyük bir dəstək olsun. Növbəti videolarda görüşəndək, özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.